Ötən axşam saatlarından başlayaraq ölkənin qərb bölgəsində güclü qar yağıb. Səhər saatlarından etibarən bəzi idarə və təşkilatlar gücləndirilmiş iş rejimində fəaliyyətə başlayıblar. Gəncə şəhər mənzil kommunal təsərrüfat idarəsi də gücləndirilmiş iş rejiminə keçib. Belə ki, səhər saatlarından başlayaraq şəhər mərkəz yolları eləcə də ara küçələrdə avtomobillərin hərəkətini tam şəkildə təmin etmək məqsədilə yolların qardan təmizlənməsi üçün ondan artıq texnika cəlb olunub. Piyadaların da gediş-gəlişinin təmin edilməsi üçün səkilər, dayanacaqların ətrafları qar və buzdan təmizlənib. Bu qar yağmaqla əlaqədar qış mövsümündən duz hazırlamışıq. İndi hal-hazırda bu dəqiqə bizim işçilər harda az miqdarda olan yollarda duz var. Səpirik, yəqin ki, səhər üçün, axşamın əgər maroz olsa, işlər görəcəyik, hazırlıq görəcəyik bu gün. Hazırlayacağız səhər üçün yaxşı işlər görə bilək. Gəncə şəhərlə yanaşı ətraf bölgələrdə də gücləndirilmiş iş rejimi tətbiq olunub. Samux rayonu ilə Gəncə şəhərini birləşdirən avtomobil yolu işlək vəziyyətə salınıb. Biz qabaqlayıcı tədbirlər görmüşük. Hal-hazırda xidmət etdiyimiz bütün avtomobil yollarında yol maşınların hərəkəti normaldır. Qarın az yağmasına baxmayaraq şaxtalı hava şəraiti keçir. Yollarda buz əmələ gəlmişdir. Tərəfimizdən yollara duz qum tökülür. Ehtiyat 15 ton duzumuz var, 200 kub metr həcmində qum materialımız var, maşın mexanizmlər, işçilərimiz gücləndirilmiş iş rejiminə keçmişdir və hal-hazırda bütün o hadisələrə, soyuğa, çoğuna hazır vəziyyətdəyik. Qeyd edək ki, Samux Gəncə avtomobil yolu ilə yanaşı Kürqırağı ərazilərdə də əhalinin və avtomobillərin normal hərəkətini təmin etmək üçün tədbirlər davam etdirilir və bu istiqamətlərdə hazırda hərəkət açıqdır. Xatırladaq ki, Gəncə və ətraf rayonlarda qeyri-sabit hava şəraiti ilə bağlı heç bir yol nəqliyyat hadisəsi qeydə alınmayıb. Cəbrin Məmmədov, İlham Məmmədov, Nazim Quliyev, Səs TV, Gəncə.